Salam dəyərli müştərilər. Abşeron rayonu Məhəmmədli qəsəbəsində düz magistral yolun üstündə 7 mərtəbəli binanın 5-ci mərtəbəsində 2 otaqlı təmirli bina evi satılır. Qiyməti 57 min manatdır. 80 kvadrata yaxındır. Sənəd ordenli. Düz magistral yolun üstündə yerləşir. Şəhərə gedən bütün avtobuslar binanın yanından keçir. Gördüyünüz bu binadır. Lifti də tam qaydasında işləyir. Daxil oluruq mənzilimizə. Təkrar edirəm, ümumi kvadratı 80 kvadratdır. Qiyməti 57 min manatdır. Real alıcılar üçün indirim olunacaq. Gördüyünüz kimi tam təmirlidir. Mətbəx mebelinin belə hamısı quraşdırılıb. Aboy vurulub, istilik sistemində kombi quraşdırılıb. Satış zamanı mətbəx mebeli də evdə qalacaq. Daxil oluruq qonaq otağına. Daxil oluruq yataq otağına. Kimə qismət olacaqsa Allah xeyrini versin.